İsmaili rayon icra hakimiyyəti başçısının İsmaili şəhəri üzrə icra nümayəndəsi Məhərrəm Əhmədovun qanunsuz hərəkətləri barədə daxil olan məlumatlar əsasında Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq tərəfindən təxirəsiz alınmaz əməliyyat axtarış tədbirləri həyata keçirilib. Aparılan tədbirlərlə Məhərrəm Əhmədov tərəfindən qanunsuz ödənişlər müqabilində koronavirus infeksiyasının ölkə ərazisində geniş yayılmasının qarşısının alınmasına dair əlavə tədbirlər haqqında Nazirlər Kabinetinin müvafiq qərarına zidd olaraq rayon ərazisində hüquqi şəxs və hüquqi şəxs yaratmadan sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslərə, eləcə də müvafiq kateqoriyalara aidiyyatı olmayan digər fiziki şəxslərə işləmələri barədə icazə.egov.az portalında qeydiyyatdan keçməyən araçların verilməsi, habelə az təminatı ailələr üçün dövlət tərəfindən ayrılmış ərzaq sovqatlarının mənimsənilməsinə dair əsaslı şübhələr müəyyənləşib. Şəhər İnzibati Ərazi Dairəsi üzrə nümayəndələrin inzibati binasına və Məhərrəm Əhmədovun rayonun Nizan kəndində yerləşən yaşadığı evə baxış keçirilərək müxtəlif fiziki şəxslərə məxsus plastik bank kartları aşkarlanıb. Müəyyən edilib ki, sonuncu öz yaxın qohumlarının adlarına formal olaraq rəsmiləşdirməklə müxtəlif sayda plastik bank kartlarının alınmasına nail olub. Bununla yanaşı baxış zamanı nağd pul, ayrı-ayrı şəxslərin adlarına güya işləmələri barədə verilən qanunsuz arayışlar və onlara dair qeydlər, habelə az təminatlı ailələrə yardım məqsədi ilə nəzərdə tutulmuş ərzaq bağlamaları və digər əhəmiyyətli sənəd və əşyalar aşkarlanaraq götürülüb. İstintak zamanı toplanmış iki sübutlar əsasında başta görə Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin 311.1-ci, yəni rüşvət alma maddəsi ilə cinayət işi başlanıb, Məhərrəm Əhmədov şübhəli şəxs qismində tutulub. Hazırda cinayət işi üzrə qeyd olunan qanunsuz halların, o cümlədən Nazirlər Kabinetinin müvafiq qərarına zidd olaraq fiziki şəxslərə işləmələri barədə icazə.egov.az portalında qeydiyyatdan keçməyən araçların verilməsi və az təminatlı ailələr üçün dövlət tərəfindən ayrılmış ərzaq sovqatlarının mənimsənilməsi faktları hər tərəfli araşdırılmaqla təqsirli şəxslərin və həmin şəxslərin qanuni mənafelərini pozmuş olduqları vətəndaşların dairəsinin tam müəyyənləşdirilməsi istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq bu qəbildən olan qanunlu signallarla üzləşən vətəndaşlara müraciət edərək Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin 161 saylı qaynar xətt əlaqə mərkəzinə məlumat vermələrini xahiş edirəm. Tural Qurbanov, Vüsal Qaraca, xəbərlər.